Formula 1 Azərbaycan Qran Prisi yarışının təhlükəsizlik şəraitində keçirilməsi məqsədi ilə paytaxtın bir sıra mərkəzi yollarında avtomobillərin hərəkətinə məhdudiyyətlər qoyuldu. Avtobusların marşrut xəttində dəyişikliklər oldu. Artıq bir həftədir ki, sürücülər alternativ yollardan istifadə edir. Avtomobillərin hərəkəti əsasən Bakı-Salyan yolunun 14-cü kilometrindən 3-cü kənar dairəvi yolla Yasama rayon ərazisindən keçərək müvafiq istiqamət üzrə 20-ci sahə və ona yaxın ərazilərdən 20-ci sahə dairəsindən Daustu yolla Badamdar qəsəbəsindən keçməklə Mikayıl Müşfiq Mətbuat prospekti istiqamət Bayıl qəsəbəsindən isə Teymur Elçin yaxud Mehdi Hüseyin küçələri vasitəsilə tənzimlənib. Nəqliyyat sıxlığının, tıxacların yaranmaması üçün isə sürücülərdən alternativ yollardan istifadə etmək, eyni zamanda ictimai nəqliyyata üstünlük vermək tövsiyə olundu. Bəs indi yollarda vəziyyət necədir? Nə vaxt yollar açılacaq? Mövzumuzu Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Bölməsinin rəisi Vaqif Əsədovla müzakirə edirik. Xoş gəlmisiniz Vaqif müəllim. Xoş gördük. Vaqif müəllim, Formula 1 yarışları artıq geridə qaldı, başa çatdı. Yollar nə vaxt açılacaq? Bir sürücü olaraq məni bu sual daha çox maraqlandırır. Fatxəm, öncəliklə yol hərəkətində təhlükəsizlik tədbirlərinin təbliğatına dair verilişlərin hazırlanmasına görə sizə və kollektivinizə dərin təşəkkürümü bildirim. Təbii ki, təbliğat işlərinin vaxtında aparılması bu yol nəqliyyat hadisələrinin sayının azalmasına təsir göstərir. Və sualınıza cavab olaraq bildirməliyəm ki, hələ də qeyd edilən ərazilər üzrə avtomobillərin hərəkətinə tam məhdudiyyət qoyulmaqla istiqamət dəyişdirilib. Yəni, Formula 1 Azərbaycan Qran Prisi yarışının keçirilməsi ilə bağlı əvvəlcədən istər Təşkilat Komitəsi tərəfindən, istər Dövlət Yol Polisi tərəfindən verilmiş elan bu gündə qüvvədədir. Yəni, hələ ki, qeyd edilən Bakı halqası üzrə kəsişən bütün küçə və prospektlərdən hələ ki, avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Bu qadağa tədbir tam başa çatana qədər davam edəcək. Yəni, təxminən may ayının ikisi gününə kimi tərəfimizdən məlumat veriləcək. Hələ ki, may ayının ikisinə qədər əvvəlcədən verilmiş elan əsasında istər yük maşınlarının hərəkəti, istərsə də bölgədən şəxsi avtomobillərlə yaxınlaşan və digər tərəfimizdən verilən məlumat qüvvəsində qalır. Vaqif müəllim, Formula 1 yarışları ilə bağlı orada qurulan, tamaşaçılar üçün qurulan oturacaqlarda, sədlərdə onların söküntüsünə nə vaxt başlanacaq? Təbii ki, bütövlükdə bu maneələrin aradan qaldırılması bir günün içində mümkün deyil. İlk növbədə avtomobil yollarının yollarında hərəkətlə bağlı məsələlər öz həllini tapacaq. Yəni, deyək ki, quraşdırılmış beton maneələrin yollarda, kəsişən yollardan birincisi götürülməsi nəzərdə tutulub. Yəni, ilkin olaraq deyək ki, metronun Səbail istiqamətində olan hissəsində qoyulmuş beton maneələr birinci götürülməlidir və yaxud paytaxtın Azneft dairəsi kimin tanınan əraziyə girmək üçün ən azı 6-7 maniyyə, yəni beton maniyyələr aradan götürülməlidir ki, həmin ərazilər üzrə avtomobillər hərəkət edə bilsin. Təbii ki, artıq 3-cü ildir bu möhtəşəm tədbirə ev sahibliyi etmişik, xeyli təcrübəmiz var. Çox güman ki, bu tədbirin də yüksək səviyyədə keçirilməsi hər birimizi sevindirib və avtomobil yollarının açılması ilə də bağlı heç bir problem qalmayacaq. Yəni, bu gün Bakı şəhər ərazisində istər sakinlərin, istər olan qonaqların, istərsə də digər şəxslərin rahatçılığı pozulmayacaq. Vaqif müəllim, marşrut xətlərində də dəyişikliklər oldu. Bu xətlərin bərpası nə vaxta gözlənilir? Çox güman ki, yolların açılması, qeyd edirəm bir daha, may ayının ikisində nəzərdə tutulmuş halqa üzrə hərəkət bərpa olunduqdan sonra əlavə məlumat veriləcək və ictimai nəqliyyat vasitələrinin də hərəkətində fasiləsiz hərəkət əvvəllər olduğu kimi bərpa ediləcəkdir. Bu proses vaxtı, Formula 1 yarışlarının keçirildiyi vaxt düzü yollar bağlanmışdı. Bildiyimə görə rayonlardan da Dövlət Yol Polisi əməkdaşları artıq bura cəlb olmuşdu kömək məqsədi ilə və nizamlanırdı müəyyən mənada qaydalar, durma işarələri. Amma olubmu ki, yəni bu müddət ərzində, yarışların keçirildiyi müddət ərzində və ondan öncə bağlanan yollar, sonraki müddətdə də sürücülər bu qaydalara əməl eləməsin, hansısa bir qayda pozuntusuna yol versinlər və o bağlanmış yollardan keçməyə cəhd göstərsinlər?
Sualınıza görə təşəkkür edirəm Afət xanım. Hesab edirəm ki, təbliğatı vacib olan bir mövzuya toxundunuz. Hər halda bu idman yarışının yüksək səviyyədə keçirilməsi ilə bağlı təhlükəsizlik tədbirlərinin keçirilməsi zərurəti yarandığından polis gücləndirilmiş iş saatı ilə xidmət etdi və sözsüz ki, hərəkətin təhlükəsizliyinin təmin edilməsi ilə bağlı. Və sualınıza ətraflı cavab verərkən qeyd etməliyəm ki, dayanma durma ilə bağlı müəyyən problemlər yaşandı. Sözsüz ki, inzibati qaydada tərtib edilən protokolların sayca çoxluğu eyni zamanda ərazi üzrə, yəni dislokasiya üzrə təhkim edilmiş ərazidə yol polisinin nəfərlərinin göstərdiyi istiqamət üzrə bəzən sürücülər hərəkətdə narahatçılığını bildirdi. Bu da ilkin günlər ərzində çətinlik törətsə də sonrakı günlər, yəni yarışın artıq başlanıldığı gündən normaya düşdü. Təbii ki, ətrafda bəzi ərazilərdə nisbətən sıxlıq yaşandı. Bu da yenə də ətrafda olan bəzi küçə və prospektlərdə əsaslı təmir tikinti işləri ilə bağlıdır desəm, yəni yanılmaram. Geri gəlmişdən yaratdığınız şəraitdən, fürsətdən istifadə edərək qeyd etməliyəm ki, bu gün paytaxtın Babək prospektində hələ də əsaslı təmir tikinti işləri davam etdirilir. Eyni zamanda hava limanından şəhər istiqamətində Sabunçu körpüsü və Koroğlu körpüsü kimi tanınan ərazidə yeni asfalt örtüyünün çəkilməsi və xətlənmə işarələri artıq başa çatıb, hava limanından şəhərin mərkəzinə doğru sürücülər sərbəst, rahat və fasiləsiz hərəkət etmə imkanına malikdirlər. Və nəzərə alsaq ki, paytaxtın Nərimanov, Nizami və Binəqədi rayon ərazilərində bəzi küçə və prospektlər üzrə yenidən qurma işləri də davam etdirilir ki, bu da nəzərə alınmalıdır. Ümumiyyətlə, hər bir sürücü getdiyi istiqaməti əvvəlcədən dəqiqləşdirməli və alternativ variantlara üstünlük vermələri mütləqdir. Bəs Vakifən, Formula 1 yarışları ilə bağlı rayondan gələn maşınlar var idi. Onlar hansı qaydada şəhərə buraxılacaq? Mərhələli şəkildə buraxılacaq, yoxsa birdən buraxılacaq? Çünki birdən buraxılsa təbii ki, xaos yarana bilər. Yəni, bunu necə qaydada tənzimləyəcəksiniz? İlk növbədə qeyd edilmiş beton maniyələr götürüldükdən sonra istiqamətlər üzrə əməkdaşlarımız xidmət aparacaq və nizamlayıcı qismində olan polis əməkdaşlarımızın göstəriciləri əsasında hərəkət tənzimlənəcək. Sadəcə bu istiqamətlər üzrə hərəkət edən sürücülər ərazidə xidmət aparan və nizamlayıcı qismində olan polis nəfərinin göstərişinə düzgün riayət etməlidir. Vakif, mən bugün sizə belə bir fürsət yaradırıq canlı efirdən. Siz sürücülərə nə tövsiyə edərdiniz bugün üçün? Hansı alternativ yollardan istifadə eləsinlər? Yəni, bildiyimə görə danışdığınız kimi mani ikisinə də hələ ki yollar bağlı olacaq. Tövsiyəniz nədir? Hər bir sürücüyə hərəkət zamanı təmkinli olmağı arzu edirəm. Sözsüz ki, yol hərəkətində nizam-intizam, mədəniyyət səviyyəsinin formalaşması, eyni zamanda küçə və yollarda təhlükəsiz davranış vərdişlərinin aşılanması bu vacib şərtlərdən biridir. Əgər hər kəs mənzil başına sağ-salamat çatmağını istəyirsə, eyni zamanda yol boyu təhlükəsizliyini təmin etmək fikri varsa, təbii ki, başqalarının da hərəkətinə, öz hərəkəti ilə maniyyə yaratmamalıdır. Yəni, bugün sürücü və piyada haqlı olaraq tələb edirsə, ilk növbədə özü tələb edilənləri yerinə yetirməlidir. Akıfəm, fürsətdən istifadə edərək sizə bugün üçün də vacib olan bir sualı vermək istəyirdim. Bugündən texniki baxış müddəti başa çatır. Mən bilmək istəyirdim, avtomobillərini texniki baxışdan keçirməyən sürücüləri hansı cəza gözləyir? Sualınıza görə təşəkkür edirəm. Sözsüz ki, nəqliyyat vasitələrinin vaxtında texniki baxışdan keçməməsi ilə bağlı inzibati xəta tərkibi yaradır və eyni zamanda bunu yerinə yetirməyən avtomobil sürücüləri, yəni fiziki şəxslər, hüquqi vəzifəli şəxslər inzibati qaydada məsuliyyətə cəlb edilir. Yəni, təyin edilən müddət ərzində texniki baxışdan nəqliyyat vasitəsinin keçirilməməsinə görə fiziki şəxslər 50 manat məbləğində, hüquqi şəxslər 300 manat, vəzifəli şəxslər isə 100 manat məbləğində cərimə edilir. Hal-hazırki vaxtda
MDB istehsalı olan, Rus istehsalı olan avtomobillərin texniki bağışdan keçmə müddəti may ayının birində başa çatır. Sözsüz ki, may ayının ikisindən sonraki günlər ərzində ərazidə xidmət aparan yol polisi nəfərləri texniki bağışdan keçməyən nəqliyyat vasitəsini saxlayırsa, onun sürücüsünə yerindəcə qeyd etdiyim kimi inzibati protokol tərtib edir ki, cərmələr barədə sizə məlumat verdim. Ən azından verdiyiniz fürsətdən istifadə edib bir də avtomobil sürücülərinin və sahiblərinin nəzərinə çatdırıram ki, bu il texniki bağışdan keçəcək avtomobillər 2013-cü il buraxılışlı, 2011-ci il və 2009-cu il sonrakı mərhələlərdə isə bütün növ nəqliyyat vasitələri texniki bağışdan keçməlidir. Yəni, istehsalçı zavodun istehsal etdiyi müddətdən başlayaraq 4 il müddətində həmin nəqliyyat vasitəsi texniki bağışdan keçirilməsi üçün təqdim edilmir. Artıq 5-ci ildən təqdim edilmiş nəqliyyat vasitəsi 2 ildən bir texniki bağışdan keçməlidir. Bu da istehsalçı zavodun müəyyən etdiyi, yəni istismara buraxıldığı ildən və qeydiyyatdan keçdiyi ildən asılı olaraq 10 il müddətində öz həllini tapmalıdır. 10 ildən sonraki müddətlər isə nəqliyyat vasitəsi hər il texniki bağışdan keçməlidir. Texniki bağışdan keçilməsi ilə bağlı müəyyən sıxlığın, problemlərin yaranmaması üçün əvvəlcədən təsdiq edilmiş qrafik və aylar üzrə eyni zamanda nəqliyyat vasitələrinin növü üzrə şərait yaradılıb ki, bu barədə də sürücülər geniş məlumata malikdir. Yeri gəlmişkən qeyd etməliyəm ki, Bakı-Zabrat Maştağa yolunun birinci kilometrliyində Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinə məxsus texniki bağışdan keçmək üçün şərait yaradılıb ki, sürücülər də bundan yararlanmalıdır. Məlumat üçün bildirirəm ki, müasir standartların tələblərinə uyğun texniki vasitələrlə təhsis edilmiş həmin mərkəzdə sürücünün iştirakı ilə texniki bağışdan keçən zaman, yəni nəqliyyat vasitəsinə texniki bağış keçirən zaman sürücü özür şahid olur ki, avtomobilin texniki sazlığı nə yerdədir. Yəni, mühərrikin iş prinsipi, sükan idarə etmə mexanizmi, işıq cihazları, tormoz sistemi və s. göstəricilər həmin avadanlıqların köməyi ilə, sürücünün iştirakı ilə baxılır və sürücü bir daha əmin olur ki, onun nəqliyyat vasitəsi hansı vəziyyətdədir və yol hərəkətində sazdısta istismar edilməsinin şahid olur. Vakif əmin, sizə elə gəlmirmi ki, bu texniki baxışla bağlı qoyduğunuz müddət az bir müddətdir. Yəni, bu müddətdə bütün insanlar öz maşınlarını texniki baxışdan keçirməyə fürsət vaxt tapa bilməyəcəklər. Mən belə düşünməzdim. Adətən tərəfimizdən verilən elan, tövsiyələr son anda sürücülərin yadına düşür. Bundan əvvəlki müddət ərzində tərəfimizdən dəfələrlə sürücülərin belə deyək, yaddaşına həkk edilməsi üçün məlumatlar verilib. Təəssüflər olsun ki, bu gün sürücülərin yadına düşüb və nəqliyyat vasitəsini texniki bağışdan keçirməyə çalışır ki, bu da artıq həmin ərazidə süni sıxlığın yaşanmasına səbəb olur. Məhz bunun da aradan qaldırılması üçün artıq həmin ərazidə bizim əməkdaşlarımız belə deyək, günündən saatindən asılı olmayaraq fəaliyyət göstərməli olacaqlar ki, bu da yenə sürücülərin avtomobilləri texniki bağışdan keçilməsinə olan vəziyyətdən irəli gəlir. Bugün saat neçəyə qədər yaxınlaşıb müraciət edə bilərlər? Yəni, axşam saat 7-yəcən istənilən növ nəqliyyat vasitəsinin texniki bağışdan keçilməsi ilə bağlı təqdim edilməsi ərazidə xidmət aparan əməkdaşlarımız tərəfindən bağışın keçilməsi yəni nəzərdə tutulub. Bax, mənim, ola bilərmi ki, əlavə vaxt verilsin sürücülərə ki, artıq bu günə tamamlanmadı və onlar üçün əlavə bir vaxt ayrılar ki, bir gün, iki gün əlavə vaxt ayrılsın, müddət uzadılsın. Bəzən belə faktlar olur. Təbii ki, bu vaxtın verilməsi də sürücüləri arxain etməməlidir. Ümumiyyətlə, unutmaq olmaz ki, bu gün istismar edilən nəqliyyat vasitəsi texniki bağışdan vaxtında keçmirsə,
Bunu artıq ərazidə quraşdırılmış xüsusi texniki avadanlıqlar, yəni kameralar avtomatik olaraq aşkar edir. Sonradan sürücülərimiz narahatçılıq və yaxud narazılıq hissini belə deyək ki, biruzə versələr, bu da yenə onların məsuliyyəti üzərinə düşür. Xatırladıram ki, bugün təhlükəsizlik kəmərlərindən istifadə etməmək, nəqliyyat vasitəsinin üçüncü şəxs qarşısında icbari sığortalamamaq və texniki baxışdan keçirməni təmin etməmək avtomatik olaraq kameralar vasitəsilə aşkarlanması mümkündür və elektron qaydada protokolların da tərtib edilməsi bu gün də davam edir. Buna görə də hesab edirəm ki, hər bir avtomobil sürücüsü heç bir müzakirə aparmadan qanunda göstərilən tələbləri yerinə yetirməlidir ki, cərmələnməsin. Bugün sürücülərin yol hərəkəti ilə bağlı cərmələnməsi ən azı ailə büdcəsinə belə deyək, zərər vurmuş kimi düşünməlidir. Baxın, Azərbaycanda avtomobillərin yan şüşələrinə vurulan jaluzlərlə bağlı nə deyə bilərsiniz? O müddət bildiyimə görə deyəsən sabahları başa çatır, artıq sabahdan sökülmə prosesinə start veriləcək. Bununla bağlı hansı bir öncədə maarifləndirici işlər görülübmü və sürücülər xəbərdar edilibmi? Bir daha təbliğatı vacib olan bir mövzuya toxunduğunuza görə isə təşəkkür edirəm. Sözsüz ki, isti hava şəraitinin keçilməsi ilə bağlı istismar edilən nəqliyyat vasitələrinin arxa, sağ, sol qapı şüşələrinə, yəni söhbət yüngül minik nəqliyyat vasitələrindən gedir. İstehsalçı zavodun müəyyən etdiyi ştorka və jaluzlərdən istifadə edilməsinə icazə verilir. Və bu müddət noyabr ayının 15-nə dək davam edəcəkdir. Xatırladıram ki, yol hərəkəti haqqında qanuna edilən bir saylı əlavənin tələbinə əsasən, avtonəqliyyat vasitələrinin qapı şüşələrinə görünüşü məhdudlaşdıran, şəffaflığı korlayan, pərdələrin, plonkaların və digər qurğuların asılması yol verilməzdir və bunu edənlər inzibati qaydada məsuliyyətə cəlb edilir. Sözsüz ki, avtomobilin şüşələrinə plonkaların, yəni əhali arasında tanınan plonkalar, plonka kimi tanınan əşyaların vurulması bu artıq 150 manat məbləğində cərmənin edilməsi deməkdir. Yeri gəlmişkən, standartların tələblərinə uyğun olaraq bir daha qeyd etməliyəm ki, idarə edilən nəqliyyat vasitələrinin şüşələrinə cüzgü, bu qələmin rəngli və ya tüm şüşələrin vurulması bu artıq inzibati xəta tərkibi yaradır. Bir mənalı olaraq icazə verilən ərəfədə yalnız standartların tələblərinə uyğun avtomobil idarə edilməlidir. Plonkaların vurulması inzibati xəta tərkibi yaradır. Bax, mənim bir də ən yaralı yerimiz yol qəzalarıdır. Adətən belə bir müqayisə də aparırlar ki, bəzən Azərbaycanda yol qəzaları müharibədə ölən, həlak olan insanların nisbətli müqayisə edəndə elə bəlkə də onu da üstələyir. Ümumiyyətlə, həm də bəzi vaxtlar İsveçlə ilə də müqayisə edirlər Azərbaycanın bu yol qəzalarına görə. Ümumiyyətlə, burdan qaçılmaq üçün, bu qəzalardan qaçılmaq üçün, bu yol terrorundan belə deyək də, qaçılmaq üçün hansı işlər görülməlidir, yaxud da görülür? Sual verməkdə haqlısınız və təbii ki, yol nəqliyyat hadisələrinin təhlilinə nəzər saldıqda, sözsüz ki, istər ölkə üzrə, istərsə də Bakı şəhər üzrə, elə son 20 il, 10 il, hətta 5 il, hətta ötən ilə müqayisə etdikdə hadisələrimiz xeyli sayda azalıb və ölüm faktlarının sayı aşağı düşüb, eyni zamanda xəsarət dərəcələri yüngülləşdirilib. Bu da dövlət yol polisinin vaxtında və məqsədli keçirdikləri tədbirlər, eyni zamanda yol hərəkəti haqqında qanuna və inzibati xətalar məcəlləsinə edilən əlavə və dəyişikliklərdir. Həmçinin yeni texnologiyanın ölkəyə gətirilməsi və tətbiq edilməsi bu da müsbət göstəricilər əldə etmək imkan verir. Sözsüz ki, hadisələrin minimum endirilməsi üçün mən hesab edirəm ki, yol hərəkətində mədəniyyət səviyyəsinin formalaşması vacib şərtdir. Ümumiyyətlə, mentalitetimizlə bağlı təhlükəli vərdişlərdən uzaq olmağa çalışmalıyıq və öz hərəkətimizlə başqalarına nümunə göstərməliyik ki, yol nəqliyyat hadisələri baş verməsin. Hər bir hadisəni təhlil etdikdə görürük ki, hadisələrin baş verməsinə səbəb nəqliyyat vasitəsinin, yəni idarə edilən nəqliyyat vasitəsinin növündən, markasından yox,
onun sürücüsünün hansı formada idarə edilməz, etməsindən asılıdır. Yəni, cüzi səhlənkarlıq və ya yol hərəkəti haqqında qanunun tələbinin pozulması ağır nəticəyə səbəb olur. Ona görə də hər bir hərəkət iştirakçısı, istər sürücü, istərsə də piyada, ən azından yol hərəkətində özünü hiss edirsə, başqalarının da hərəkətinə mane olmamalı və tələbləri düzgün yerinə yetinməlidir ki, hadisə baş verməsin. Çox sağ olun, Vaqif müəllim. Studiyamıza gəlib, bizə ətraflı məlumat verdiyiniz üçün təşəkkür edirəm. Real izləyicilərinə bir daha diqqətlə çatdırıram ki, qonağımız Bakı Şəhər Dövlət Yol Polisinin İctimaiyyətlə Əlaqələr Bölməsinin rəisi Vaqif Əsədov idi. Sağ olun.